Salam əziz tələbələr, mən Nərmin Musayeva. Bugün sizlərlə birlikdə EFSə Akademiyada keçirilən 16-cı sınağın informatika suallarının izahına baxacaq. Gəlin vaxt itirmədən keçək suallarımızın izahına. Baxaq 26-cı suala. Deməli, əməliyyat sistemlərinin təsnif olunduğu əlamətə görə təsnifatı seçməyimiz tələb olunur, uyğunlaşdırmağımız tələb olunur. Baxaq, birincidə istifadəçi interfeysinin tipi. İstifadəçi interfeysinin tipinə görə əməliyyat sistemləri əmrli və obyekt yönlü olur. Yəni, biri olacaq B variantı. Resurslardan istifadənin tipinə görə isə şəbəkə və lokal olur, yəni olacaq C variantı. Və informasiya emalı rejiminə görə paket emallı, vaxt bölgülü, real vaxt miqyaslı olurlar. Deməli, cavabımız olacaq B, C, D, A variantı. Keçək bir növbəti 27-ci sualınıza. Excel xana daxilində yazılan funksiyanın qiymətini hesablayın. Xana daxilində count A2C5 yazılıb. Count isə nə edirdi? İçərisində ədəd olan xanaları sayırdı. Count içərisində ədəd olan xanaları sayırdı. İndi diapazona baxırıq. Diapazon A2C5 diapazonudur. Yəni gördüyünüz kimi elə diapazonu özü işarələyib, belə çərçivəliyib. Yaman düz xətt çəkdim. Aha. Bu diapazonda ədədlərin sayını tapmalıyıq. Deməli, 1, 2, 3, 4, 5 və 6. Burada olan 4 ilə 3 isə dırnaq içərisində yazıldığına görə onlar mətn tipli simvol kimi görünür. Yəni, ədəd kimi görmür, ədəd kimi saymır Excel onu. Deməli, burada neçə oldu? Cavabımız olacaq 6 dənə C variantı. Növbəti 28-ci suala baxaq. Cədvəldə ASCII kod cədvəlindən bir hissə verilmişdir. A simvolunun 16-lıq kodu hansıdır? Fikir versəniz, böyük A simvolunu soruşur bizdən. Biz cədvələ diqqətlə baxsaq, görərik ki, kiçik A var, kiçik Z var və böyük Z var. Amma böyük A yoxdur və böyük A-nı bizdən soruşur. Bəs bunu necə tapa bilərik? Məntiqi olaraq, kiçik A ilə kiçik Z arasındakı fərq, yəni kiçik A ilə kiçik Z arasında nə qədər simvol varsa, böyük A ilə böyük Z arasında da həmin qədər simvol olacaq. Yəni, əgər kiçik A-nın kodu, yazıram bura 97-dirsə və kiçik Z-in kodu da 122-dirsə, eyni formada böyük A ilə böyük Z arasındakı fərq də o qədər olacaq. Z-in də kodu 90-dır, yazıram bura 90. Deməli, 97 ilə 122 arasındakı fərq nə qədərdir? 25. Deməli, burada da fərq həmin qədər olacaq. Yəni, deməli, A-nın da kodu olmalıdır 65 ki, burada fərq 25 olmuş olsun. Amma biz tapdığımız 65 hələ 10-luq koddur. Bizdən isə 16-lıq kodu soruşur fikir versək. Ona görə də bu 65-i 10-luq say sistemindən 16-lıq say sisteminə keçməliyik. 10-luq say sistemindən 16-lıq say sisteminə keçərkən 16-ya bölüb qalıqları qeyd etmək lazımdır. 65 bölünsün 16. Düşər 4 dəfə və qalıq 1. Qalıqları götürsək, sondan əvvələ yazsaq, 4-1 şəklində olacaqdır. Cavabımız olacaq B variantı. Keçək növbəti 29-cu suala. Deməli, sənəddə seçilmiş fraqmenti gizlətmək üçün Home tabının hansı net qrupundan istifadə etmək olar? Fraqmenti gizlətmək üçün, mətn fraqmentini gizlətmək üçün Home Lent tabının Font Lent qrupunun dialog pəncərəsində Hidden əmrindən istifadə olunur. Home Lent tabı, Font Lent qrupu dialog pəncərəsindən Hidden əmri ilə biz mətn fraqmentini gizlədə bilərik. Deməli, cavabımız olacaq D variantı. 30-cu sual. Alqoritm verilən məsələnin həlli üçün tələb olunan əməliyyatlar ardıcılığıdır. C variantı. Növbəti 31-ci sual. Vektorizator proqramı hansıdır? Deməli, burada olacaq cavabımız CorelTrace və bir də Streamline var. Digər variantlarda gördüyümüz, məsələn, B variantında olan CorelDRAW vektor redaktorudur, AutoCAD avtomatlaşdırılmış layihələndirmə sistemidir, Maya 3D
yəni 3 ölçü redaktordur və Y variantında 3D Max'da 3 ölçülü redaktordur. Beləliklə, vektorizator proqramı olacaq A variantı Corel Trace. Baxa 32-ci suala. Təqdimata yeni slayt əlavə etmək üçün klaviaturadan hansı əmri icra etmək lazımdır? Diqqət edin, burada yeni slayt deyir. Yeni slayt əlavə etmək üçün Ctrl+M-dən istifadə olunur. Ümumiyyətlə, yeni təqdimat yaratmaq isə Ctrl+N-dir. Bunları qarışdırmayın. Növbəti suala baxaq, 33-cü sual. Doğru olan fikirlərin sayını müəyyən edin. Birincisi, multiproqram rejimi ilk dəfə 2-ci nəsildə olmuşdur. 2 yox, 3-cü nəsildə olub, bu yanlışdır. İkinci, alqoritmik dillərdən istifadə ilk dəfə 2-ci nəsildə olmuşdur. Bəli, bu doğrudur. İşarə eləyək. Üçüncü, xarici yaddaş qurulusu kimi perfokartlardan istifadə edilməsi 1-ci nəsildə olmuşdur. Bəli, 1-ci nəslin xarici yaddaşı perfokart hesab olunur. Və dördüncü, element bazasının mikroelektronika və inteqral sxemlərdən ibarət olması 4-cü nəsildə olmuşdur. 4-cü nəsildə böyük və çox böyük inteqral sxemlər idi. Ona görə bunu doğru hesab edə bilmərik. Və 5-ci-də element bazasının tranzistorlardan ibarət olması 2-ci nəsildə olmuşdur. Bu isə doğrudur. Deməli, doğru olanlar, doğru olan fikirlərin sayını soruşur bizdən. 3 dənə olacaq ki, 3-5. Cavabımız olacaq C variantı. Növbəti 34-cü suala baxırıq. Aşağıdakı proqramlardan hansılar sistem proqram təminatına aiddir? Baxaq. Sistem proqram təminatı 2 yerə bölünürdü. Baza və servis. Bazaya aiddir şəbəkə əməliyyat sistemləri, əməliyyat sistemləri və əməliyyat örtükləri. Servis hissəsinə isə aid edir arxivatorlar, antiviruslar, daha sonra utilitlər, driverlər. İndi baxaq, sistem proqram təminatına hansılar aiddir? Baxın, MacOS əməliyyat sistemidir, aiddir. Utilitlər də aiddir servis hissəsinə. Unix əməliyyat sistemidir, driverlər də aiddir. Deməli, hansılar oldu? 2, 5, 6, 7. Cavabımız B variantı. Baxaq növbəti 35-ci suala. Word 2019 mətin prosesorunun aşağıdakı hansı görünüş rejimində fiqi xətkeş görünmür? Buraları təmizləyək. Deməli, Outline və Read modda xətkeşlərin heç biri görsənmir. Print layoutda hər ikisi görsənir. Web layout və draftda isə üfüqü görsənir, şaquli görsənmir. Bizdən də üfüqünün görünmədiyini soruşur. Üfüqünün görünmədiyi outline-la read mod olmuş olacaq. Keçək 36-cı suala. Həcmi 2 kilobayt olan diskə 256×512 ölçüdə olan monoxrom şəkli neçə dəfə yazmaq olar? Yenə bizim o qızıl düsturumuz, bütün qrafika məsələlərində istifadə etdiyimiz həcmlə bağlı düstur. Həcm bərabərdir. N vurulsun N, vurulsun kiçik N. Burada N vurulsun N nöqtələrin sayıdır. Kiçik N isə bir nöqtənin yaddaşda tutduğu yerdir. İndi biz gəlin ilk olaraq həcmi tapaq. N vurulsun N. Nədir bizdə? 256×512 yazırıq. 256×512. N burada nə idi? Bir nöqtənin tutduğu yer idi. İndi biz burada hardan bilək ki, bir nöqtə nə qədər yer tutur? Baxın, bu monoxrom sözündən. Monoxrom təsvirlər ağ və qara rənglərdən ibarətdir. Ağ və qarada da 2 dənə rəng var. 2 də bərabərdir. 2 üstü 1 olduğuna görə burada hər bir nöqtə 1 bit yer tutmuş olacaq. Ona görə də N-in də yerinə biz yazarıq 1 bit. Və çevirmələr aparaq, kilobayta gətirək. 256-nı 2 üstü 8 yazın və 512-ni də 2 üstü 9 yazın. Bit. Bərabər olacaq 217 bitə. Bitdən bayta keçmək üçün biz 2 üstü 3-ə bölərik. Yəni 217 bölünsün 2 üstü 3. Üstlər çıxılacaq, qalacaq 2 üstü 14 bayt. Daha sonra baytdan kilobayta keçmək üçün 2 üstü 10-a bölərəm. 2 üstü 14 bölünsün 2 üstü 10. Böləndə yenə üstlər çıxılacaq. 14-dən 10 çıxanda qalacaq 2 üstü 4, yəni 16 kilobayt. Deməli, biz həcmimizi tapdıq ki, şəklimizin həcmi 16 kilobaytdır. Burada da deyir ki, 2 kilobayt olan diskə neçə dəfə yaza bilərik? Biz bu 16 kilobaytlıq məlumatımızı 2 kilobayt olan diskə neçə dəfə yazmaq olar? 16 bölünsün 2 bərabərdir 8 alınmış olacaq. Yəni cavabımız B variantı.
burada əslində sualı belə qoysaydıq, həcmi 2 kilobayt olan diskə, neçə dənə diskə yazmaq olar? Yəqin ki, daha rahat başa düşmüş olardınız. Burada da cavabımız belə olacaq, B variantı. Keçək 37-ci sualımıza. Və buraları təmizləyək. Uyğunluğu müəyyən edin. Windows əməliyyat sistemində ayrı funksiyalarının klaviatura düymələrini uyğunlaşdırmaq tələb olunur. Gəlin baxaq. Birincisi ayrı pik funksiyası. Ayrı pik funksiyası klaviatura düyməsi olacaq Win D. Yəni 1-ə A. 1-ə A. İkinci, ayrı snap funksiyası. Ayrı snap funksiyasında olacaq C variantı və ayrı shake isə olacaq Win Home D variantı. Yəni, cavabımız olacaq A, C, D formasında B variantındakı kimi. Geçək növbəti sualımıza, 38-ci suala. Word 2019 sənədinin arxa fonuna grid lines əlavə etmək üçün hansı net tabından istifadə olunur? Deməli, Word tabında show hissəsində ruler, grid lines və navigation pane yerləşir və grid lines-ı da biz oradan əlavə edə bilirik. Yəni, harada olacaq? View-da, show-da. Olacaq cavabımız D variantı. Baxaq 39-cu suala. Tutumu 9 kilobayt olan klasterə tutumu 3 kilobayt olan neçə fayl yerləşdirmək olar? Yadda saxlayın ki, bir klasterə sadəcə və sadəcə bir faylın özünü yaxud da hissəsini yerləşdirmək olar. Yəni, biz bunu bir neçə fayl yerləşdirə bilmərik. Sadəcə bir dənə fayl yerləşdirmək olar. Yəni, cavabımız olacaq B variantı. Əvvəlki sınaqlarımızda bu klaster haqqında daha fərqli məsələlərə baxmışıq. İndi baxaq 40-cı suala. Aşağıdakılardan neçəsi daxil etmə qurğusudur? Söhbət neçəsindən gedir? Gəlin baxaq. Klaviatura daxil etmə qurğusudur. Prosesor xeyir, skaner daxil etmədir. RAM yaddaş qurğusudur. Monitor xaric etmədir. Joystick bəli, mouse növüdür. Digitizer bu da daxil etmə qurğusudur. Və plotter xaric etmə qurğusudur. Kontroller də periferiya qurğusu deyil. Neçəsi daxil etmə qurğusu oldu? 4 dənəsi. Cavabımız D variantı. Növbəti 41-ci suala baxaq. Megabaytın 2-də 1 hissəsindən ibarət məlumatda neçə bayt informasiya vardır? Megabaytın 2-də 1 hissəsindən. 1 megabayt ümumiyyətlə 1 megabayt nəyə bərabərdir? Neçə bayta bərabərdir? 220 bayta bərabərdir. Və bunun da 2-də 1-ində neçə bayt olacaq? 220 vurulsun 2-də 1 yazıram. Və bu deməkdir ki, 220 bölünsün 2. Biz bu 2-ni də 2-1 kimi görürük. Yəni, bu 2-1 deməkdir. 20-dən də 1-i çıxırıq, qalır 2-19. Yəni, cavabımız C variantı. 42-ci sual. İşçi vərəqin adında aşağıdakı simvollardan hansının istifadə etmək olmaz? Excel-dən söhbət gedir. İşçi vərəqin adında hansı məhdudiyyətlər var idi? Vərəqin adında boş saxlamaq olmazdı. 31 simvoldan çox yazmaq olmazdı. Və bəzi simvollar var idi ki, onlardan istifadə etmək olmazdı. Həmin simvollar da bunlar idi. Və burada da uyğun gələcək C variantı. Növbəti 43-cü suala baxaq. Alqoritm yerinə yetirilməsi nəticəsində ilk dəyişən 17 qiymətini almışdır. Alqoritm yerinə yetirilməsinə qədər olan X-in qiymətini təyin edin. Deməli, yerinə yetirilmə nəticəsində ilk dəyişən 17 qiymətini alıbsa, deməli, ən sonda Y17 alıb. Və biz buraya yazırıq 17. Daha sonra biz sondan əvvələ doğru gedirik. Çünki bizə nəticəni verib. Və başdakı x-in qiymətini soruşur. Yəni, bunu soruşur. Ona görə biz sondan əvvələ doğru yavaş-yavaş addımlamalıyıq. Deməli, bunu yazdıq. Və burada mən sol tərəfə x-in yerinə nəsə yazmalıyam. X-i isə haradan tapacam? Bu hissədən. 17 bərabərdir. X-i isə gəlsin y-disə. X-i də bərabərdir. 17 çıxılsın y. Gətirib bura 17 çıxılsın y yazacağım x-in yerinə. 17 çıxılsın y. Və buradan da y-i tapacağım. 17 çıxılsın y bərabərdir y çıxılsın 7. Buradan biz tənliyi həll etsək, alarıq ki 2y bərabərdir 24-ə. Və y-də bərabərdir 10.
2-yə. Həmin 12-ni də gətirib bura yazırıq y-in yerinə. Artıq x-i tapmaq olar. 12 bərabərdir x üstə gəl 4-dürsə, x də bərabərdir 12 çıxılsın 4, yəni 8. Cavabımız olacaq 8-y variantı. Davam edək 44-cü suala baxaq. Verilmiş fikirlərdən hansılar yanlışdır? Birinci, UPS elektrik enerjisi qəfil kəsildikdə kompüter enerjisi ilə təmin edir. Bu doğrudur. İkincisi, transfer işçi stansiyaları yolun koaksial kabelə qoşur. Bu da doğrudur. Üçüncüsü, konnektor açıq qalan yerlərin bağlanması üçün istifadə olunur. Yox, bu terminator qurğusu idi. Konnektor isə nəyirdi? Nazik kabelləri şəbəkə kartı ilə birləşdirirdi. Yəni, üçüncü yanlışdır. Və dördüncü, təkrarlayıcı nazik kabelləri şəbəkə kartı ilə birləşdirən kabel başlıqlarıdır. Təkrarlayıcılar, repeater, şəbəkə segmentlərini birləşdirirdi və siqnalları gücləndirmək üçün istifadə olunurdu. Bu da yanlışdır. Deməli, yanlış olanlar olacaq 3-4A variantı. Növbəti 45-ci sual. Verilənlərin bazaya daxil edilməsi, onların təsviri, sorğulara görə axtarış əməliyyatları, nizamlama aparılması üçün hansı tətbiqi proqramdan istifadə olunur? Söhbət gedir VBS-lərdən, verilənlər bazasını idarəetmə sistemlərindən və burada hansı proqramlara aid idi? Birinci növbədə Access, Ingress, Progress, Focus Pro və s. və ilə axır. Deməli, burada da cavabımız olacaq B variantı. Növbəti 46-cı suala baxırıq. MS-DOS əməliyyat sistemində hansı fayl adları mümkündür? MS-DOS əməliyyat sistemində fayl adının birinci hissəsi 8 simboldan, ikinci hissəsi isə 3 simboldan çox ola bilməzdir. Buna əsasən, mən belə baxıram və birincini silə bilərəm. Çünki burada görürsünüz, genişlənməsində 4 simbol var. Amma MS-DOS-da 3 simboldan çox ola bilməz. Ona görə birinci yanlışdır. Daha sonra üçüncü də yanlışdır. Həm AUX-ə görə, həm də bu hissəyə görə, 4 dənə simbola görə yanlışdır. İndi digər məhdudiyyətləri yadımıza salaq. 9 dənə simbol var idi ki, onlardan nə faylın adında, nə uzantısında olmazdı. Hansılar idi bunlar? Deməli, bizim bu işarələr ulduz, sual, böyükdür, kiçikdir, nöqtə, dırnaq. Bu işarələrdən istifadə etmək olmaz. Əlavə olaraq AUX, PRN, daha sonra CON, COM 09, LPT 09 və 0. Bunlardan da deməli, genişlənmədə olardı, amma birinci hissədə olmazdı. Gəlin baxaq. İkinciyə baxıram, LTP3 yazılıb. Fikir versəz, LTP3 yazılıb, LPT yazılmayıb. Əgər LPT yazılsaydı, səhv olardı. LTP yazılmasında isə problem yoxdur. Bunu düzgün götürürük. Dördüncüyə baxıram, PRN4 yazılıb, problem yoxdur. Əgər PRN tək yazılsaydı, olmazdı. 4 mümkündür, olar. Və beşinciyə baxıram, COM tək verilib. COM əgər 0-dan 9-a qədər yanında rəqəm varsa, olmaz. Tək olarsa, mümkündür, problem yoxdur. Və 6-cıya baxıram ki, burada qoşa nöqtə yazılıb. Qoşa nöqtə isə bizim burada qadağan olmuş simvollarımızın içərisində var idi. Deməli, bu mümkün deyil. Olacaq düzgün cavab 2, 4, 5 formasında. 47-ci suala baxaq. Deməli, 50 səhifəlik sənədin cari səhifəsində Find and Replace dialog pəncərəsinin qoltu keçid sahəsində +15 yazısı sənədin 36-cı səhifəsində keçidi təmin edir. Cari səhifəni tapın. Həmin sözü gedən pəncərədə siz əgər plus-minus olmadan nəsə yazsanız, məsələn 5 yazsanız, sizi aparacaq 5-ci səhifəyə. 10 yazsanız sizə aparacaq 10-cu səhifəyə. Əgər +15 yazsanız, durduğunuz yerdən, yəni kursorun dayandığı yerdən 15 səhifə sonraya aparacaq. -15 yazsanız isə durduğunuz yerdən, durduğunuz səhifədən 15 səhifə əvvəl aparacaq. İndi bizdə durduğumuz səhifəni tapmalıyıq, cari səhifəni. Cari səhifə x-dir və +15 yazısı bizə aparıb 36-cı səhifəyə. Deməli, hal-hazırda hansı səhifədəyik? X bərabərdir. 36 çıxılsın 15, yəni 21 olmuş olacaq. Növbəti 48-ci sual. Əsas bazla şəbəkə topologiyalarını seçin. Deməli, bizdə əsas baza topologiyalar hansı idi? Şin, halqa və ulduz, yəni 2, 4, 5. 49-cu suala da baxaq.
Şəbəkə ilə ötürülməzdən əvvəl verilənlər ilə kodlaşdırılır ki, informasiyanın həcmi 20% artır. Əgər informasiyanın şəbəkə ilə ötürülmə sürəti 10 MB bölünsün saniyə olarsa, ilkin həcmi 50 MB olan faylı kodlaşdırdıqdan sonra ötürmək üçün neçə saniyə tələb olunur. Deyir ki, informasiya ilə kodlaşdırılır ki, onun həcmi 20% artır. Və bizə deyir ki, kodlaşdırdıqdan sonra, yəni ilkin həcmi 50 idi, kodlaşdırılandan sonra olacaq 20% artacaq. Neçə olacaq? 50 vurulsun 20 bölünsün 100. İxtisarlar aparsam 5 vurulsun 2, 10 MB qalacaq. Deməli, 50 MB idi, 20% artdı. Yəni oldu nə qədər? 60 MB. Biz tapdıq ki, faylımızın həcmi kodlaşdırılandan sonra 60 MB oldu və əgər ötürülmə sürəti 1 saniyədə 10 MB-dirsa, onda 2 saniyədə də 60 MB olar. Buradan çarpaz şəkildə vursaq, 1 vurulsun 60, bərabərdir x vurulsun 10, x də bərabərdir 60 bölünsün 10, yəni 6-ya. Cavabımız olacaq 6 saniyə. 50-ci, sonuncu suala baxaq. Uyğunluğu müəyyən edin. Verilənlər bazası mövzusunda görmüşdünüz bu sözləri. Gəlin baxaq. Nisbətin gücü. Nisbətin gücü nədir? Kartejlərin sayıdır. 1-ə din. Nisbətin qüvvəti nədir? Bu isə domenlərin sayıdır. 2-ə A. Və atribut isə sütun başlıqlardır. Yəni 3-ə də olacaq Y variant. Beləliklə 16-cı sınağımızın da sualların izahının sonuna çatdıq. Ümid edirəm ki, hər bir şey sizə aydındır. Sizə uğurlar arzu edirəm. Növbəti videolarda, növbəti izahlarımızda görüşənə dək sağ olun, hələlik.